Şagirdi ilə əxlaqsızlıq edən qadın müəllim saxlanılıb. İqaz Milli Aza istinadən xəbər verir ki, Vaşinqtonda yaşayan 28 yaşlı Olivia Sontin 16 yaşlı şagirdi ilə sinif otağında dəfələrlə cinsi əlaqədə olduğuna görə vəzifəsindən kənarlaşdırılır. Herald nəşri yazır ki, Linwood Hicks Golda xor dərsləri verən Olivia şagirdi ilə sinif otağında, parkinqdə və öz evində cinsi əlaqədə olub. Şagirdini evə gətirən Olivia əri ilə cinsi əlaqədə olarkən çəkdiyi görüntülərini ona izlətdikdən sonra onunla intim münasibəti yaşayır. Qeyd edək ki, ərdə olan Olivia məsələnin üstü açılmasından sonra boşanıb.